Yubile iştirakçıları və hörmətli Əlbaba müəllim. Mən sizin bir tələbəniz kimi bu gün burada deyiləm bütün ürəkdən gələn sözlərə ürəkdən qoşuluram. Sizə uzun ömür, bir daha can sağlığı, yeni-yeni nailiyyətlər arzulayıram. Və müğənninin bildiyiniz kimi həmişə sözü onun ürəyindən gələn nəğmələridir. Amma mən bir neçə kəlmə qısaca da olsa deyərdim ki, vallah burada əyləşənlərin mənə elə gəlir ki, Əlbaba müəllimi mənim qədər tanıyan yoxdur. Ona görə ki, mən bir neçə il onun ansamblında iştirak etdikdən sonra onun tələbəsi olmuşam və çox heyfsilənirəm ki, o illər mən Əlbaba müəllimin ancaq yol göstərdiyi nəsihətləri eşidə bilmədim ki, vaxtım olmadı mənim o nəsihətlərini, onun bu sənətdə nəyə qadir olduğunu mən dinləyə bilmədim, ona heyfsilənirəm əmi. Çünki siz böyük Seyid Şuniski məktəbinin tələbəsisiniz. Biz də ha vaxtsa fəxr eləməliyik ki, biz Əlbaba Məmmədov məktəbinin tələbələriyik. Mən bu ilə fəxr edirəm və sizə can sağlığı arzulayıram. Mənim mahnı yazmağıma səbəb də Əlbaba müəllim olub. O vaxtlar mən kiçik yaşlarında Əlbaba müəllimin bir çox mahnılarını, təsniflərini dinləyəndə inanın ki, o qədər ləzzət verirdi mənə ki, deyirdim ki, görəsən, onun mən bir dəfə üzünü görə biləcəyəm. Onunla əl-ələ tutub tanış ola biləcəyəm. Və bugün mən bir daha sevinirəm ki, Əlbaba müəllimin mahnılarını mən vaxtı ikən oxumuşam. İndi onun mahnılarından, onun sözlərindən bilirsiniz ki, Əlbaba müəllim həmi şair qəlbli bir insandır, həmi bəstəkar kimi. İcazə versəniz, mən onun bəstələdiyi mahnılardan və bir sözündən ifadə edəcəyəm. Amma onu da deyim ki, biz hələ hindiyə kimi yubilyarın səsini eşitməmişik. Yəni, çoxsu deyir ki, sən hələ Əlbaba müəllim kimi də oxuya bilirsən, yəni onun səsində yamsılaya bilirsən. Onu da deyim ki, əziz tamaşaçılar, biz həmişə sinifdə dərsi qutaranda Əlbaba müəllimin o qədər zülfünün oxumağından, zülfü dairinin oxumağından xoşa gələrdi ki, deyərdi Məmməd Bağır, dərsimizi qutardıq, amma sən gəl axırda bir dənə zülfünü yamsıla, bu əmi də getsin, rahat yatsın. İndi bugün istəyirəm özünü yamsılayım. Bir dəfə əmini mən 1974-cü ildə Zaqatalı rayonunda, qastrolda olarkən yamsılamışam. O qədər güldü, inanın gözlərindən yaş gəlir. Deyir, məni yamsılayanlar çalışıb, amma mən inanmırdım sən belə yamsılayarsan. Bir gün sinifdə bir tələbəmiz var idi, indi yaxşı bir yerdə işləyir. Dedi ki, əmi, istəyirəm bir şur dəsgahı oxuyum. Dedi, oxu görək, nə hazırlamışsan? Oxudu. Bu, o yana, bu yana dartındı, neynədi? Dedi ki, Əkrəm, səsin var, amma reizin kimi dartı zonuyan bir yana bir mat verməzlər bu oxumağa. Əmi, öpürəm səni. O, hamı bilir ki, mən təbiyyətcə biraz ağır xasiyyətli oğlan olsam da, amma yumoru çox sevirəm. Onu çox istədiyimdən yamsılayıram. Ona mən bir daha uzun ömür arzulayıram. Bir əllə şükür.
istəyirəm, əmi, bir qurulan bu məclisə dair bir şey oxuyum, sonra sənin mahnını. Bu bəzmi eşidə ruhin qidası musiqidir. Bu bəzmi eşidə ruhin qidası musiqidir. Duyan könüllərin öz dil rubası musiqidir. Nə sadə incə yaratmışdı tarı ustadı. Nə sadə incə yaratmışdı tarı ustadı, mürəkkəb incəliyin iftidası musiqidir. Suali Leyliyə məcnun verib buna ayı cavab. Suali Leyliyə məcnun verib buna ayı cavab. Sevip sevilmenin evvel binası musiqidir. Aman, aman, bu qədri eyləmə alıqda dərdi qüssəyə köylü məhəbbət aləminin xoş səfası musiqidir. Cəhənnəmə gedəcək yox məqamı cənnətdə, o kəslər ki bilməsə məhşər şəfası musiqidir. Əlacı olmasa hər gah bu eşqi bimarın, deyin təbibinə eşqin dəvası musiqidir. Demahi tələt ilə həmzəban olan şahid, rumuzi şeirimizin ayəmi aşinası musiqidir. Ay aman, ay aman, aman, ay aman. Biz gedərik qoca dünya, qoca dünya qalandı. Əmi qurban, nazlı yərə, nazlı yərə sevgili. Bizim yerdə bu adətdir əzəldən, hörmət olan sənətkara sevgilim. Bizim yerdə bir adətdir əzəldən, hörmət olan sənətkara sevgilim. Mən deməyəm sənin kimi, sənin kimi gözəldə. Qaşlar qara, gözlər qara, gözlər qara sevgilim. Mən deməyəm sənin kimi, sənin kimi gözəldə. Qaşlar qara, gözlər qara, gözlər qara sevgilim. Qulac qulac hörüklərin ilandır, incimərəm sal boyuna. Qulac qulac hörüklərin ilandır, incimərəm sal boyuna. Biz gedərik qoca dünya, qoca dünya qalandı. Canım qurban, nazlı yara, nazlı yara sevgilim. Biz gedərik qoca dünya, qoca dünya qalandı. Kaş gələydik ayəmi
biz bir daha bu diyara sevgili. Bağları bezeyen şirin behredir, Emin'in yazdığıdır. Bağları bezeyen şirin behredir, meyve ağaclar barsız olmasın. Şahin bu derla kalksın havaya, göy çemen turatsız sarsız olmasın. Dostlar bir nimettir ürək saflığı, bir kulak dinciliği, bir can sağlığı. Kocalık değildir ayağı başın ağlığı. Atalar düz demiş uca dağlar, başı qarsız olmasın. Aman, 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 aman. Ömrün ne vaxtıdır, titreyir gelen. Yazıp kazmalı el şalak lembe. Ömrün ne vaktidir titreyir gel. Yazıp kazmalı el şalak lembe. Davaya dermana düzebilmeden. Bu da bir tarihti. Çek çek elimizi balım. Davaya dermana düzebilmeren. Ağrıma yüreğim, ağrıma hele. Ağrıma yüreğim, ağrıma hele. Hey altın ne büyük imtihan olan. Neçe qohum toyun dost nişanım vay. Ağrıma yüreğim, ağrıma hele. Neçe qohum toyun dost nişanım vay. Ağrıma yüreğim, ağrıma hele. Ağrıma zere.